44 günlük vətən müharibəsində əldə olunan qələbədə onun da payı var. 1994-cü ildə Ucar rayonunun Qarabök kəndə anadolu olan şəhid Məmmədov Coşkun Elnur oğlunun anım günü qeyd edildi. Rayon icra hakimiyyətinin səlahiyyətli şəxsləri, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, rayon ictimaiyyəti, din xadimləri, şəhid ailələri, döyüş yoldaşları ilə birgə şəhidin məzarı ziyarət olunub, ruhuna dualar oxundu. Daha sonra natiqlər çıxış edərək 2-ci vətən müharibəsində əldə olunan qalibiyyətdən və şəhidin keçdiyi şərəfli döyüş yolundan danışdılar. Şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Coşkun uşaqlıqdan özünü sevdirən, mehriban bir oğlan olub. Valideynlərə nərədə səbir. Allah o Coşkunun bir balasın, nə bilmək, yurdunda yurtçu eləsin, ağıllı, kamallı, vətənə layiqli oğul olsun. Allahdan bir onu arzu edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yerlərin cənnət, ruhları şad eləsin, məqamların uca eləsin. Valla bilmirəm, nə deyim, nə deyim. Bilmirəm, onların hamısının qarşısında baş əyirək. Onlar ki, vətəni anadan, atadan, övladdan əziz büyüdülər. Allah onların ruhları şad eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Üçüncü tədbirə qədər rəyimizdə olan, olmayan çox sözlərimizi demişik. Təkrara yol vermək istəmirəm. Amma ikinci Qarabağ savaşına qədər mən belə görmüşdüm. Kişilər ağlamazdı. Amma 20 sentyabr, 27 sentyabrdan bura, 2023 sentyabrdan bura, siz şəhid ataları, siz şəhid oğulları, şəhid anaları qarşınızdasınız. Şəhidin atasını ağlamana dözəmirik. Ayasızı, siz bu vətənin ayağısınız, siz bu vətənin gözlüsünüz, siz bu vətənin ürəyisiniz, siz bizim hər zaman ürəyimizdə yaşayan igidlərimizsiniz. Xanım düzgün buyurdu, vətənin keşiyindəyik. Bugün Coşkun kimi evlatlar, qəhrəman evlatlar var ki, vətənimiz sağdır. Analarımız başlarını dik tutsunlar. Biz də öz canımızı lazım gəldikdə öz vətənimiz üçün qurban verməyə hazırıq. Gözlərindən axan yaşı danışar. O elə sanar ki, sağdır balası. Sızlar ürəyinin başından çatır. Gərəkdir yad edək şəhidlərimizi. Şəhidlər yaddığı torpaq danışır. Nə olsun yaşamır başdaş üstə. Şəşinə baxırsan ancaq danışır. Axan qanı və qurban, çıxan canı və qurban. Axan qanı sənə bağı behişdə, sənə bağı behişdə. Oğul şən və qurban, oğul şən və qurban. Gidib əldə, çıxan canı və qurban.
bizim cemaatimizden razı kalsın. Irak'tan da gelenler var. Aile bayanlardan gelenler var. Allah olandan da razı kalsın. Kim şikayet etse bir gelir. Allah kabul eylesin. Allah şehitlerimize rahmet eylesin. Gazilerimize can sağlığı versin. İlk iyidir. Biz onu bu günlerimiz ziyaret edirik. Ancak o bizim için canlıdır. Biz onu ziyaret edirik. Çünkü şehitler ölmez. Bismillahirrahmanirrahim. Vel muslimin vel muslimat el ahyai minhum vel amvat. Bize zafer yaşadan tamam. Sıratel müstakim sıratel lezine en'amte aleyhim gayril mağdubi aleyhim vel dalin. Bismillah. Allah bütün şehitlerimize rahmet eylesin. Allah gazilerimize şükür olsun. Burada şehit ataları ve şehit analarını bir söz demek istedim. Biz necə ki kardeşlerimizi həmişə fəxrlə gurur duyub, dik durursa xahiş edirəm şehit analara. Şehit analara həmişə dik durur. Çünkü bizim kardeşimiz vətən uğrunda gidiyor, milletimiz uğrunda gidiyor. Şehitlerin anası, vətənin anasıdır. İgid oğullar dünyaya getiren analar, vətənin anasıdır. Körpənin açdığı dilə and olsun. Vətənə and olsun. Elə and olsun. Qisas almayınca alovum sönməz. Düşmən ölməyincə ruhum sevinməz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah kömək olsun. Bizler həmişə qardaşlar dik duraq. Çünki bizim qardaşlarımız şəhiddir. Və şəhid anaları, şəhid ataları, sizler həmişə başınızda dik tutun ki, bizim qardaşlarımız şəhiddir. Heç bir vaxtı da unutmayaq qardaşlarımızı. Çünki onlar qəhrəmandılar. Allah onlara rəhmət eləsin. Yerləri nurla dolsun. Mən fəxr edirəm ki, şəhid atasıyam. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Oğlum, mənim başım yuxarı idi. Oğlum getdi, şəhid oldu. Dayı da başım uzaq oldu. Mən nə deyə bilərəm? Allah biz valideynlərə səbir versin. Allah cəmaatımızdan razı qalsın. Sizlərdən razı qalsın. Coşğunumdan bir yadigarım qalıb. Allah onun heç olmayı toyunmə qismət eləsin. Şəhid analarına çox xahiş edirəm. Bizim qazilərimizi, bizim vətən üçün can alıb, can verən igidlərimizi. Bax, vətən sizlərlə fəxr edir, coşqunlar, kərimlər, elnurlar, ayazlar, ramallar. Allah valideynlərinə sabır versin. Bütün şəhid anaların qarşısında, şəhid ataların qarşısında baş əyirəm. Mən də bu 44 günlük müharibədə iştirak etdiyim üçün fəxr edirəm. Bugünkü gündə mən qazi olmama baxmayaraq, coşqun kimi, İsmail Öbeytin kimi, Vəli Beynur kimi, Cəbrail Əvxəyat kimi oğlanları başlıyor. Allah olan hamısına rəhmət etsin. 11 il bizdən bir sinif yoxlaç olub, bir parta yoldaşı olub, çox gözəl uşaq olub. Məktəbi qutarından sonra da dostluğumuz davam edib. Coşkun bizim çox yaxınımız, qardaşımız idi. Üzü mən 11 il bir yerdə oxumadıq, 9 illik oldu mən onlarda Coşkunla. Yəni, bugünə kimi də həmin evin adamı yox biz. Enur da, elə bir ki, coşkun yoxdur, şəhiddir, biz varıq. Yəni, biz onun sinif yoldaşları yox, həm qardaşları yox. Biz coşkunla fəxr edirik. Biz sizin bütün şəhidlərin qarşısında baş əyirik. Qeyd edək ki, şəhid Məmmədov Coşkun 27 sentyabr 2020-ci ildə başlanan Haqq Savaşımızda Ağdərə, Talışkənd, Suqovşan uğrunda gedən qızğın döyüşlər zamanı qəhrəmanlıq və igidlik göstərir. 13 oktyabr Xocavənd istiqamətdə gedən ağır döyüşlər zamanı aldığı güllə yarasından şəhadətə ucalır. Qəhrəmanımızın nəşi doğulduğu uca rayonuna gətirilərək Qarabök kənd qəbristanlığında torpağa tapşırılır. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Suqovşan azad olunmasına görə medalları ilə təltif olunub. Qəhrəmanımızdan vətənə bir oğul evladı, ilkin yadigar qalıb. Məkanın cənnət olsun, vətən oğlu. Səndən vətənə yadigar qalan balaca ilkin hər zaman bir qəhrəmanın oğlu olduğu üçün qürur duyacaq. Səbinə Mirzəqızı, Devran Əskərov, Rövşən Qasımov, Milli TV üçün.